Bakıda özünə ad günü keçirən qalamaqallı məktəb direktoru. Nailə Məmmədovanın məclisində iştirak edən müğənni Mətanət İskəndərli cərimələnib. Müğənni barəsində İnzibatı Xətalar Məcəlləsinin 211-ci, Epidemiya Əleyhinə Rejimin, Sanitariya Gigiyena və Karantin Rejimlərinin pozulması maddəsi ilə protokollar tərtib edilib. Sənədçi 200 manat məbləğində cərimə olunub. Məclisin digər iştirakçılarının da müəyyən edilməsi istiqamətində tədbirlər görülür. Gün ərzində müğənni Mətanət İskəndərlinin polis şöbəsində çəkilən fotolarının Daxili İşlər Nazirliyi tərəfindən yayılması gözlənilir.